Dedi yoldaşım xəstə yatır. Nə olar? Sizə qurban olum. Allah xətrinə yoldaşıma kömək eləyin ki, yoldaşım müalicə olunsun. Kanalımıza müraciət edən Göyçay rayon sakini Üzeyir Əliyev deyir ki, xəstəliyi ilə əlaqədar Göyçay rayon xəstəxanasına müraciət etsə də, onun müalicəsinin həkimlərin Bakıda mümkün olduğunu dediklərini, lakin bu müalicə üçün heç bir maddi vəsaitinin olmadığını deyir. Heç yerdən gəliri olmayan Üzeyir bəy xeyirsevər insanlardan kömək istəyir. Daha ətraflı Üzeyir bəyin özündən eşidək. Mən Əliyev Üzeyir, Göyçay rayonunda 20 Yanvar küçəsində yaşayıram. Mən 3 dəfə Göyçay rayonunun balnisəsində suumu çəkdirmişəm. Həkim mənə deyir, sənin müalicən yoxdur burada, sənin müalicən Bakı şəhərindədir. Ağrılar mənə qoymur dincələm. İndi ciyarımda ağrı vurub sinəmə. Sinəm ağrıyır. Mən xahiş edirəm. İmkanlı şəxslərdən mənə kömək eləsin. Mənim müalicəmə kömək eləsin. Heç arada işləmirəm. Nə pensiya alıram. İşlədiyim yer moyka olub. Uşağım olub, ölüb, rəhmətə gedib. İndi bir yoldaşımdır bir özümə. Xahiş edirəm sizdən. Mən imkanlı şəxslərdən xahiş edirəm ki, dönə-dönə. Mənə kömək eləsinlər, mənim bu müalicəmə kömək eləsinlər. Bakı şəhərində mən balnisiyaya kömək eləsinlər, özümü çatdırım. Bir də xahiş edirəm ki, mən bu ciyarıma əlac eləsinlər. Bir ildir yoldaşım xəstə yatır. Nə olar, sizə qurban olum. Allah xətrinə yoldaşıma kömək eləyin ki, yoldaşım müalicə olunsun. Gecə yata bilmir, səhərə qədər ufulayır, durur, oturur, çörək yiyəndə çörək boğazından keçmir, boğazında qalır, çayla ötürür. Xahiş edirəm, ona kömək eləyin, yoldaşıma. 59 yaşı var, ya pensiya almır, mən də 50 yaşım var. Ya maaş almıram, ya pensiya almıram, hökumətdə işim yox. Nə olar, sizə qurban olun, bizə yardım edin. Yardım əli uzadın, yoldaşımı sağaldım, duruzum ayağa. Heç kimi yoxdur. Göydə Allah, yerdə bizə. Nə olarım? Xahiş edirəm sizdən artıq dərəcədə. Yoldaşımı durğuzum ayağa. Həyatda bir odur, bir mənim. O mən həmi atadır, həmi anadır. Yetiməm, o da yetimdir. Xahiş edirəm sizdən bizə yardım edin. Kömək əl uzadın. Yoldaşımı qaldırım. O olmasa mənə kim baxar? Onsuz mənə həyat zindandır. Xahiş edirəm sizdən artıq dərəcədə. Yalvarıram sizə şəxsi adamlara, böyük imkanı adamlar bizə yardım eləsin. Onsuz... Xanım, sənə də göstərirəm. Onsuz mən bir günüm olmasın.